Əminəm, mənim kimi siz də buranın qiymətlərindən şok olacaqsınız. Bəlkə də yeganə məkandır ki, qiymətləri 2 dəfədən soruşuram, çünki çox münasibdir. Belə ki, gördüyünüz bu 4 nəfərlik waffle seti cəmi 17 manat 50 qəpik idi. Bura bir-birindən dadlı 2 waffle və 2 çaydan çay daxildir. Nə yalan deyim, bəzi məkanlarda bir çaydan çay belə bundan bahadır. Harda var belə qiymət? Əlbəttə ki, Tea Coffee-də. Buranın wafflelarını çox bəyənirəm. Pambıq kimi yup-yumşaq olur. Wafflelardan biri bountyli, biri isə şokoladlı və dondurmalı idi. Bu setin 2 nəfərliyi isə cəmi 12 manat 80 qəpik idi. Bundan əlavə olaraq take away belə bir bubble waffle da götürdüm, hansı ki qiyməti cəmi 8 manat 50 qəpik idi. İçi bol dondurmalı, şokoladlı və çiyələkli idi. Super ləzzətlidir. Qiymətlərə baxmayaraq, bu məkan şəhərimizin düz göbəyində yerləşir. Aşağıda səhifələrini də mütləq qeyd edəcəm.